Adil həkim, indi məlum məsələdir, belə bir problem var, QR kodların bəzi Avropa ölkələrində tanınmaması ilə əlaqədar. Siz necə fikirləşirsiniz? Müxtəlif fərziyyələr var. Bəziləri deyir ki, burada maliyyə məsələsidir, yüksək maliyyə tələb edən bir sıra əməliyyatlar var, onları reallaşdırmaq lazımdır. İkinci məsələ əlaqələndirilmənin düzgün qurulmamasıdır. Üçüncü məsələ isə inteqrasiyanın vaxtında təşkil olunmaması. Burada sizin fikriniz nədən ibarətdir, bizim üçün maraqlıdır. Əvvəla, hər iki TV tamaşaçıları salamlayıram. Birinci növbədə qeyd etmək lazımdır ki, hələ pandemiya başlayandan Dünya Səhiyyə Təşkilatı məsələni koordinasiya edə bilmədi, təəssüflər olsun. Və indiyə qədər də vahid bir sertifikat nümunəsi yoxdur. QR kodun əslində oxunmaması təkcə bu ayrı-ayrı ölkədə bizim QR kod problemi deyil. Bu, bütün dünyada olan ümumi bir problemdir. Çünki vahid bir sistem yoxdur, vahid bir proqram yoxdur. Dünya Səhiyyə Təşkilatı əslində bunun üçün xüsusi bir forma tərtib etməkdir. Bu forma bütün ölkələrə paylanmalıydı. Ən azı bunun əsasında da həmin QR kodlar bütün dünyada qəbul edilməkdir. Siz bilirsiniz ki, hal-hazırda 4 vaksin Pfizer-di, AstraZeneca indi 16 Vaxzevria-dı. Moderna-dı və Johnson & Johnson vaksinləri reyestrə daxil edilib, qalan vaksinlər hələ indiyə qədər tanınmayıb və bunların tanınması özü vaksin sertifikatını etibarsız edir. Yəni, belə bir vaksin buradan sertifikat özü dünyada qəbul olunmur. Yalnız 4 vaksindən biri vurulduğu halda o sertifikat keçici sayılə bilər, amma yenə deyirəm, bu ilə bağlı da vahid bir sistem yoxdur. Əslində, bu təkcə Azərbaycan problemi deyil. Elə də ayrı-ayrı ölkələrin QR kodları bizdə oxunmayacaq və s. Yəni, problem bundan ibarətdir. Vahid bir koordinasiya yoxdur. Düzdür, bu məsələ indi tənzimlənməyə başlayır dünyada, amma mən hesab edirəm ki, artıq biz pandemiyanın bir xeyli əsas dövründə geridə qoymuşuq. Yəqin ki, Dünya Səhiyyə Təşkilatının bu pandemiyada bıraxdığı səhvlərin, bəlkə də yanlışlıqların nəticəsi sonra müzakirə olunacaq və yəqin ki, gələcəkdə operativ qərarların, zamanında verilmiş qərarların, bəzi hazırlıqların, müəyyən alqoritmlərin formalaşdırılmasının əsası qoyulacaq. Ləkim, özünüz də çox maraqlı bir məqama toxundunuz ki, artıq uzun bir müddət keçib, amma buna baxmayaraq hələ də heç bir vahid sistem tətbiq edilməyib. Ümumilikdə maraqlıdır bizim üçün. Siz necə fikirləşirsiniz? Ümumiyyətlə, bu proses, yəni elektron sistemə inteqrasiya məsələsi bu qədər mi çətin bir məsələdir və yaradılması, yəni 3 ilə yaxındır artıq pandemiya davam edir. 2 ilin sonunda təqribən peyvənd, belə deyək, əldə edildi və müəyyən qədər kifayət Qayət qədər vaxt da qaldı ki, bu sistemi qurmaq mümkün olsun. Yəni, bu qədər uzun prosesdirmi, nə qədər vaxt tələb edən bir prosesdir və mümkün olduğu təqdirdə Azərbaycan nə qədər zaman ərzində inteqrasiya oluna bilər o sistemə? Burada söhbət Azərbaycan günahına gəlir. Yəni, ona qalsa biz Cənubi Qafqazda vətəndaşları vaksinasiyanın ilk ölkə olmuşuq. Ondan başqa, bugün kollektiv immunitetdən söhbət getsə, bəlkə Azərbaycan daha çox kollektiv immunitetə yaxındır, nəinki onun qonşu ölkələr. Söhbət ondan gedir ki, bu Dünya Səhiyyə Təşkilatının üzərindədir bu məsul. Əgər bizim bütün sənədlərimiz varsa, vaksinasiyamız olunubsa, hətta reyestrə daxil olunan vaksin olunubsa, onun dünyada qəbul olunması bizim günahımız sayılə bilər. Mən özüm dekabrın əvvəlində İngiltərədə oldum, Şotlandiyada və Orada heç bizim bu vaksin sənədinə baxan yoxdur. Ümumiyyətlə, heç bir sənədə baxan yoxdur. Yalnız və əlinə PCR testi verilir uçuşdan əvvəl və həmin PCR testləri də kifayət qədər bahadır orada və məcbursan bunu etmək. Yəni, əslində, bəli, bunu icra eləmək Dünya Səhiyyə Təşkilatının üzərinə düşür bu məsuliyyət. Biz başqa bir ölkədə, başqa bir yurisdiksiyada necə öz sənədimizi tətbiq edə bilərik və yaxud onun keçərli olmasını tələb edə bilərik. Əlbəttə, bu hansısa Dünya Səhiyyə Təşkilatının koordinasiya edə biləcəyi ümumi razılığa gəlinən bir sistem qurulsaydı, bu problem də indi yaşanmazdı. Adil həkim, biz də təşəkkür edirik bu məlumatlarınıza görə və vaxt ayırdınız, axşam vaxtı bizimlə bağlantıya qoşuldunuz. Çox sağ olun.